Salam dostlar, xoş gördük hər birinizi. Epistemologiya dərslərimiz davam edir. Bugün biliyin nəhayət 3-cü komponentindən danışacağıq. Əsaslandırma komponentindən danışacağıq. Keçən dərslərimizdə biz geniş formada biliyin digər iki komponentindən danışdıq. Yəni inam və doğruluq komponentlərindən danışdıq. Və bu hər iki şərtlə bağlı müəyyən məsələlərə toxunduq. Bugün isə biliyin üçüncü və yəni biliyin ənənəvi tərifində qeyd olunan sonuncu şərtinin izahına keçirik. Qeyd etdik ki, bilik ənənəvi tərifində belə tərif edilir biliyə. Bilik əsaslandırılmış doğru inandır. Qısa şəkildə əgər biz bu şərtlərə yenidən baxsaq, belə deyə bilərik ki, əslində sual belədir ki, bilmək üçün hansı şərtlər lazımdır? Bir insan əgər deyirsə ki, mən nə isə bilirəm. Burada hansı vəziyyət olmalıdır ki, insan bilirəm deyə bilsin. Birinci şərti inam şərtidir. İnam şərtini biz gələkli şərt kimi qəbul edə bilərik, deyə bilərik ki, bəli, bilirəm, yəni inanıram. Yəni inanmaq mütləq bilməyin içində olmalıdır. Yadınızda olsa tərif bilik tərifindən danışanda deyirik ki, burada əslində iki qat bir şərt cümləsi var. Yəni, bilmək və ya bilik bərabərdir əsaslandırılmış doğru ilə. Bu deməkdir ki, hər bir bilik əsaslandırılmış doğru ilədir və hər bir əsaslandırılmış doğru ilə bilikdir. Yəni, bunlar eyni şeydirlər. Harada bilik varsa, orada əsaslandırılmış doğru ilə var və harada əsaslandırılmış doğru ilə varsa, orada bilik var. Yəni, başqa sözlə desək, elə bir bilik üçün elə bir nümunə tapmaq olmaz ki, o əsaslandırılmış doğru ilə olmasın. Və yaxud da əsaslandırılmış doğru ilə üçün elə bir nümunə tapmaq olmaz ki, o bilik olmasın. Yəni, bu deməkdir ki, bunlar eyni şeydirlər. Bilirəm, yəni əsaslandırılmış doğru ilə var. Əsaslandırılmış doğru inanım var, yəni bilirəm. İndi biz əgər bu üç hissə analiz etsək və dedik ki, biliyin üç dənə gərəkli şərti var və həm də onlar yetərli şərtdir. Yəni, bilik üçün, bilmək üçün mütləq inanmaq, doğruluq və əsaslandırılma olmalıdır. Yəni, bunlar gərəkli şərtdirlər. Amma görəsən, bunlar həm də yetərli şərtdir mi? Yəni, artıq dördüncü şərtə ehtiyac yoxdur. Və yaxud da əgər dörd dənə hissədən, dörd dənə gərəkli şərtə sahibdirsə bilik, əgər dördü həm gərəkli, həm də yetərli şərt olsa, deməli, beşinci şərtə ehtiyac yoxdur. Gərəkli və yetərli şərt olanda, dediyim kimi, artıq hər iki tərəf bərabərləşir. Yəni, bilik bərabərdir ABC. ABC bərabərdir bilik olur. Əgər bir insan tutalım desə ki, biliyin gərəkli şərti inandır. Yaxşı, sual yaranır ki, inam həm də yetərli şərtdir mi? Yəni, bilmək üçün ancaq inanmaq kifayət edir. Yəni, biliyin gərəkli və yetərli şərti ancaq inamdır. Belə bir iddiada, belə bir iddia ilə çıxış etmək olarmı? Xeyr, olmaz, mümkün deyil. Nəyə görə mümkün deyil? Yəni, bir insan desin ki, mən bilirəm, mən P-ni bilirəm, yəni P hər hansı bir fikir, hər hansı bir cümlə, hər hansı bir inam. İnam, yəni, propozisiya. Mən P-ni bilirəm, yəni, ona inanıram. Ona inanıram, yəni P-ni bilirəm. Yəni P-yə
inanıram, yəni pini bilirəm. Yəni əgər inam həm gərəkli şərt olsa, həm də yetərli şərt olsa, deməli hər iki tərəfdən bu bərabərlik olmalıdır. Görəsən kimsə deyə bilərmi ki, biliyin tərifi yəni inam, bilik yəni inam, bilmək yəni inanmaq. Bu mümkün deyil. Nəyə görə? Belə bir şeyə baxaq, duruma baxaq. Tutalım, İlqar inanır ki, Şah İsmail Xətainin atası Şeyx Heydərdir. Və Samir inanır ki, Şah İsmail Xətainin atası Şeyx tutalım Məhəmməddir. Burada fikir versəz, əgər biz inamı həm gərəkli şərt bilsək bilik üçün, həm də yetərli şərt bilsək, bu zaman görün necə bir ziddiyyətli hal üzə çıxır. Yəni, onda belə olur ki, İlqar bilir ki, Şah İsmail Xətainin atası Şeyx Heydərdir. Yəni, o həm də inanır ki, əgər deməli İlqar inanır ki, Şah İsmail Xətainin atası Şeyx Heydərdir. Yəni, o həm də inanır ki, belə deyil ki, Şah İsmail Xətainin atası Şeyx Məhəmməddir. Yəni, əgər buna birinci cümləyə inanırsa, deməli, Samirin iddiasına qarşıdır. Çünki o deyir ki, Şah İsmail Xətainin atası Şeyx Heydərdir, amma Samir deyir ki, Şah İsmail Xətainin atası Şeyx Məhəmməddir. Həmçinin Samir inanır ki, Şah İsmail Xətainin atası Şeyx Məhəmməddir. Deməli, Samir həm də deməli, inanır ki, belə deyil ki, Şah İsmail Xətainin atası Şeyx Heydərdir. Yəni, bunlar bir-birinə tərs olmalıdır. Və deməli, buradan nə çıxır? Buradan çıxır, əgər inam həm gərəkli şərtdirsə bilik üçün, həm də yetərli şərtdirsə, yəni bilmək üçün inanmaq bəs edir. Artıq başqa şərtə ehtiyac yoxdur. Nə doğruluq şərtinə, nə də əsaslandırma şərtinə. Bu zaman belə olur ki, deməli, İlqar bilir ki, Şah İsmail Xətainin atası Şeyx Heydərdir və təbii ki, və bilir ki, belə deyil ki, Şeyx İsmail Xətainin atası Şeyx Məhəmməddir. Şah İsmail Xətainin atası Şeyx Məhəmməddir. Və həmçinin Samir də bilir ki, Şah İsmail Xətainin atası Şeyx Məhəmməddir və deməli, həm də bilir ki, belə deyil ki, Şah İsmail Xətainin atası Şeyx Heydərdir. Baxın, bu təhlildən bu başa düşülür ki, mümkün deyil ki, hər iki cümlə eyni şəxs tərəfindən hər ikisi bircə, hər iki cümlə, yəni Şah İsmail Xətainin atası Şeyx Heydərdir, Şah İsmail Xətainin atası Şeyx Məhəmməddir. Hər iki cümlə bircə bir şəxs tərəfindən bilinə bilsin, mümkün deyil. Və ya çoxsaylı şəxslər tərəfindən bilinə bilsin. Çünki bunlar bir-birinə ziddirlər. Yəni əgər hər ikisi bilikdirsə, yəni inanmaq bərabərdir, inanmaq bərabərdir, bilməkdirsə, inan bərabərdir, bilikdirsə, onu deməli hər ikisi bilinə bilər. Yəni, vahid bir şəxs tərəfindən və yaxud da bir neçə şəxs tərəfindən. Halbuki, bir şəxs eyni anda hər iki cümləni bilə bilməz. Çünki bunlar bir-birinə ziddirlər. Bəs deməli, buradan aydın olur ki, heç bir zaman biz inamı bilik üçün həm də yetərli şərt bilə bilmərik. Yəni, inam bilik üçün gərəkli şərtdir. Yəni, insan nə isə bilirsə, yəni inanır həmin şeyə, həm də inanır. Amma inanırsa, deməli, bilir. Yəni, yetərli şərt olanda həm, deməli, belə olur. Həm, deməli, inanıram, bilirəm, yəni, pini bilirəm, yəni, piyə inanıram.
Yeterli olanda bu olur, bu o birinci hissə olur gərəkli şərt. Amma yeterli şərt olanda belə olur ki, yəni piyə inanıram, piyini bilirəm deməkdir. Yəni inan bərabərdir bilik. Bilik bərabərdir inan. Yəni bilmək üçün həm gərəkli şərt, həm də yeterli şərt, hər ikisi də nədir? İnandır. Gedir ki, bu hal mümkün deyil. Yaxşı, ikinci sual. Doğruluq şərti inam bilik üçün gərəkli şərtdir mi? Bəli. Yəni, bilik üçün mütləq doğruluq olmalıdır. Amma görəsən, həm də yetərli şərtdir mi? Yəni, biliyə belə tərif verir ki, bilik doğru inamdır. Bilik doğru inamdır. Belə bir tərif vermək olarmı ki, deyək ki, bizim artıq şeyə ehtiyacımız yoxdur. Daha dəqiq desəm, bu əslində dediyim üçüncü versiyaya aiddir. Bu əslində inam şərtindən sonra doğruluq şərti deyilməlidir, amma inam şərti olmadan. Yəni, bilik bərabərdir doğruluq. Yəni, bir şeyin doğru olması, doğru olması, yəni, onu bilmək deməkdir. Başqa sözlə desək, doğruluq şərti, inam şərtini nəzərə almadan, doğruluq şərti özü bir təklikdə bilik üçün gərəkli şərtdir mi? Bəli, gərəkli şərtdir. Amma görəsən, həm də yetərli şərtdir? Xeyr, yetərli şərt deyil. Yəni, bilik bərabərdir doğruluq. Bu formada, belə bir formu irəli sürmək olarmı? Olarmı? Xeyr olmaz. Necə ki, bilik bərabərdir inam kimi, formula kimi irəli sürmək olmaz biliyin tərifini. Gördük ki, ziddiyyət yaranır. Əgər desək ki, inam bilik bərabərdir doğruluq, yəni bilik üçün doğruluq gərəkli şərtdir, həm də yetərli şərtdir. Belə desək, onda hansı ziddiyyətli durum və yaxud da hansı problemli bir vəziyyət ortaya çıxır? Bu da yanlışdır. Yəni, düzdür ki, bilmək üçün, bilik üçün doğruluq şərtdir. Yəni, əgər mən nəyəsə bilirəmsə, həmin şey doğrudur. Həmin şey doğru olmalıdır. Amma bir şey doğrudursa, mən onu mütləq bilməliyəm. Baxın, bütün problem buradadır. Yəni, əgər bilik üçün doğruluq şərti həm gərəkli şərt olsa, ki gərəkli şərtdir və eyni zamanda həm də yetərli şərt olsa, bu zaman problem üzə çıxır. Yəni, biliyə tərif edir ki, bilik, yəni doğruluq. Bu zaman nə çıxır? Onda belə çıxır ki, bir insan sonsuz sayda doğruları bilməlidir. Çünki sonsuz sayda doğrular var. Halbuki, insanın həmişə bildiyi şeylər məhduddur. Fizikada, kimiyada, riyaziyyatda, həndəsədə, tarixlə bağlı, coğrafiya ilə bağlı və bir çox şeylərlə bağlı o qədər, ən qədər və sayısız, hesabsız qədər doğru biliklər var. Halbuki insan bunların hamısını bilmir. Və hamısını bilmir deməli, bəs bilmək üçün doğruluq şərti yetərli şərt deyil. Əgər yetərli şərt olsaydı, onda insan bütün doğruların hamısını bilməliydi. Bəs bilmirsə, deməli, bəs başqa bir şərtə də ehtiyac var. O başqa şərt nədir? İnam şərtidir. Burada inam şərtini sarıq bura. Yəni, doğruluq bilik üçün gərəkli şərtdir, amma yetərli şərt deyil. Yetərli olmayanda, deməli, başqa şərtə ehtiyac duyulur. O başqa şərt nədir? İnamdır. Sən həm də inanmalısan. Yəni, inam subyektlə doğruluq arasında körpü rolunu oynayır, insanı yönləndirir həmin doğrulara. Bəs deməli, doğruluğun yanına həm də inam şərtini qoymalıyıq. İndi burada yenə bu zaman üçüncü sual yaranır. Birinci sual edək ki, inam şərti ilə bağlıdır, ikinci doğruluq şərti ilə bağlıdır. İndi isə inam və doğruluq şərti bircə. Sual budur ki, İnam və doğruluq şərti bilik üçün gərəkli şərtdir, bəli, gərəkli şərtdir. Yəni, insan nə isə bilirsə,
Həmin şey həm doğru olmalıdır, həm də həmin şeyə inanmalıdır. O inam həmin körpü rolunu oynayır. Amma görəsən, inan və doğruluq ikisi bircə həm də yetərli şərtdirmi? Yəni, biliyə belə tərif edək. Deyək, bilik bərabərdir doğru inan. Artıq başqa bir şərtə ehtiyac yoxdur. Çünki doğruluq və inam ikisi bircə, yəni doğru inam ikisi bircə həm gərəkli şərtdir, bəli, həm də yetərli şərtdir. Yetərli şərtdir, yəni bilik bərabərdir doğru inam bərabərdir bilik. Bəs bu hal nəzə? Bu hal yenə də doğrudurmu? Yəni düzgün bir tərifdir bilik üçün? Xeyr, doğru deyil. Nəyə görə biz bunları burada inam və doğruluğu həm də yetərli şərt kimi qəbul edə bilmərik? Bunun üçün bir neçə misala baxaq. Bir neçə maraqlı misal sizin üçün oxuyum. Fikir verin bu misallara. Tutalım, Samir imtihana gedir və imtihanda 40 dənə sual var. Bu 40 dənə sualdan 25-in cavabını bilir. 25-in cavabını bilir. Qalan 15 sualın isə cavabını bilmir. Və suallar da, testlər də 4 xanadan, yəni 4 cavablıdır. Və bir səhv bir doğrunu silmir. Yəni, bir doğrunu aradan aparmır. Belə bir halda Samir başlayır, cavablanı bilmir. Sadəcə ağlına gələn təsadüfən başlayır bir-bir bunların hamısını vurmağa. Və təsadüfən şans nəticəsində hər 15 suala verdiyi cavab da doğru çıxır. Bu misalda biz deyə bilərik mi ki, Samir o 15 sualın cavabını bilirdi. Nəyə görə demirik bunu? Bu barədə düşünün biraz. Başqa bir misala baxaq. Tutalım Samir yenə. Samir inanır ki, deməli, at yarışlarında 5 atdan biri, yəni misal üçün deyək, Türkmən atı yarışda birinci yerə çıxacaq. Və Samir həmin ata oynayır və təsadüfən oyunun sonunda həmin at birinci gəlir. Dostu Samirdən soruşur ki, sən haradan bilirdin ki, Türkmən atı birinci gələcək? O isə cavabında deyir ki, heç bir dəlilim yoxdur, sadəcə bilirdim ki, o at birinci gələcək. İndi burada sual yaranır ki, görəsən Samir bilirmi ki, at yarışında 5 atdan ancaq Türkmən atı birinci gələcək. Bunu bilirdimi Samir bunu? Yenə də baxırıq, görürük ki, intuitiv olaraq birinci misaldakı kimi Samir necə o 15 sualın cavabını bilirdi sualını verəndə deyirdi ki, yox, bilmirdi. O sadəcə təsadüfən, şans nəticəsində bəxtə vurduğu cavablardır və təsadüfən hamısı doğru çıxır. Və burada da həmçinin heç bir dəlili olmadan Samir sadəcə deyir ki, mən bilirəm ki, Türkmən atı birinci gələcək. Burada da demək olar ki, Samir bunu bilirdi.
Görür ki, yox, burada da alınmır. Və yaxud da başqa bir misal yenə çəkmək olar. Misal üçün, tutalım. Dünən axşam iki komanda oynuyor. X və Y komandası. Və mən, tutalım, mənim tamaşa etdiyim və tərəfdarı olduğum komanda X komandasıdır. Və mən həmin oyunu izləyə bilmirəm. İzləyə bilmirəm. Sabahsı günü dostuma deyirəm ki, bəs X komandası qalib gəlib. Sonra bilirəm bunu. Deyəndə ki, o mənə soruşanda ki, sən bunu hardan bilirsən? Axı, sən dünən oyunu izləmədin. Hardan bilirsən bunu? Mən deyirəm ki, 3 gün əvvəl yuxuda görmüşdüm ki, X komandası qalib gələcək. İndi sual budur ki, görəsən mən oyundan qabaq bilirdim ki, X komandası qalib gələcək. Görür ki, burada da bilmək sözünü istifadə etmək olmur. Hərçənd, hər üç misalda da inam var və həm də həmin inam doğru çıxır təsadüfən və şans nəticəsində doğru çıxır. Həm birinci misalda Samir inanır ki, doğru cavablar bunlardır, hamısını vurur və təsadüfən doğru çıxır. Türkmən misalında da mən inanıram ki, yəni Samir inanır ki, yarışda, at yarışında Türkmən atı birinci gələcək, buna inanır və təsadüfən də bu doğru çıxır. Və həmçinin futbol oyunu misalında da mən inanıram ki, X komandası qalib gələcək və təsadüfən qalib də gəlir. İndi bunların hər üçündə siz fikir versəz, inam var və inam da doğru çıxır. Yəni, doğru inam var. Amma buna baxmayaraq, biz bu üç nümunədə də biz demirik ki, şəxs bunu bilir. Nəyə görə deyə bilmirik bunu? Hər bir şəxs bunu aydın formada sezə bilir ki, burada nəsə başqa bir şərtə də ehtiyac var. Ki, o şərt olmalıdır ki, bilik yaransın. Həmin o şərt nədir? Həmin o şərt justification şərtidir. Biliyin üçüncü şərtidir. Yəni, əsaslandırma şərtidir. Tutalım, Samir imtihana girəndə o 15 suala cavab verirsə və soruşanda ki, sən bunu hardan bilirdin? Bu desə ki, mən bunları oxumuşdum. Mən bütün bu cavabların hamısını vaxtında oxumuşam və bilirəm. Burada artıq Samirin həm inanır və həm də doğru, həm də bu verdiyi cavablar doğrudur, həm də bunun üçün nəyi var? Əsaslandırması var. Çünki hamısını deyib, bir-bir oxuyub və öyrənib. Türkmən atı misalında da ola bilsin ki, belə bir tutalım şey var, qurmaca olub ki, opsi atlar deyək, yavaş sürsün, nə ki, bu at birinci gəlsin. Tutalım, yəni bunu öncədən planlaşdırıblar və bu adamın da bu plandan xəbəri var. Əgər burada da əgər belə olsa, artıq bilir. Burada artıq bilir. Nəyə görə? Çünki inanır və inamı doğrudur və həm də bunun inamın doğru olmasını əsaslandırır. Çünki bu bir plandır ki, o 4 dənə at yavaş sürəcək. Və düşmən atı isə sürətli formada, yəni sürətlə bunları ötüb birinci gələcək. Və həmçinin də futbol oyununda əgər mən yenə də eyni formada bir öncəri hazırlanmış plan olsa, mən bu plandan xəbərdar olsam, burada da artıq həm inam var, həm doğruluq var və həm də dəlil var, əsaslandırma var ki, mən nəyə görə bunu bilirəm, yəni çünki əvvəla buna inanıram və mənim bu inamım doğrudur və inamın doğru olması üçün də əsasım var, dəlilim var.
Üçüncü şərt gələndə artıq deməli bizə qəribə göstərən hal normallaşır. Bəs deməli doğru inam gərəkli şərtdir. Amma yetərli şərt deyil. Yetərli şərt olanda ortaya şans nəticəsində təsadüfən ortaya çıxan durumlar qalır. Və biz bir insan deməli təsadüfən bir inamı, bir doğru inamı əldə edəndə biz ona deyirik ki, o onu bilir. Tutalım bir misal deyim. Bəs bu misaldan öncə bu nüansa toxunum. Deməli əsaslandırma bir doğru inamı dəstəkləyən və doğru inamı sığortalayan şeydir. Və elə o əsaslandırma bunu doğru bəxt, şans və təsadüf nəticəsində üzə çıxan doğru inamları bir növ tərifdən çıxarır. Tutalım, bu misalı fikir verin. Tutalım, bir şəxs şizofreniya xəstəsidir, xəstəliyinə tutulub. Elə güman edirdi ki, kimsə bunu təqib edir. Təsadüfən, tutalım, bir gecə bu çölə çıxır və yenə də xəstə olduğuna görə, şizofreniya xəstəsi olduğuna görə elə güman edir ki, kimsə bunu təqib edir və təsadüfən həmin gecə, tutalım, həmin şəxsin qardaşı nigaran olduğuna görə bunu izləyir ki, birdən başına bir xoşa gəlməz hadisə gəlib bilər deyə bunu gizlincə bunu təqib edir. Və ki, benim burada bu şəxs, bu xəstə şəxs baxmayaraq ki, yəni hər dəfə bu cümanı qapılır. Təsadüfən bu dəfəki cümanı təqib olunma cümanı doğru çıxır. Bəs indi sual yaranır ki, bu şizofreniya xəstəliyinə tutulmuş bu şəxs bilirdimi ki, kimsə bunu təqib edir. Burada həmin şəxs inanır ki, kimsə onu təqib edir. Və inamı da doğrudur. Çünki qardaşı həmin gecə bunu təqib edib. Amma biz demirik ki, bu adam bilir ki, kimsə bunu təqib edir. Tamam, Samir bilir ki, kimsə onu təqib edir bu cümlə. Bu cümləyə inanır və həm də doğrudur. Amma buna baxmayaraq biz bunu bilik saymırıq. Nəyə görə? Çünki bu inamın doğruluğunu dəstəkləyən və bunu sığortalayan bir şərt yoxdur. O şərt nədir? O şərt əsaslandırma şərtidir, justification şərtidir. Bəs buradan görünür ki, bizim üçüncü şərtə də ehtiyacımız var. Yəni, doğru inam bilik sayıla bilməsi üçün mütləq əsaslandırma olmalıdır. Başqa sözlə desək, doğru inamı biliyə çevirən şərt əsaslandırma şərtidir. Əsaslandırma gəlirsə, deməli, doğru inam biliyə çevrilir. Amma nə qədər ki, doğru inamı dəstəkləyən və onu sığortalayan şərt yoxdur, deməli, biz ona bilik deyə bilmərik. İndi sual, dördüncü sual budur. Bəs birinci sual bu oldu ki, inam şərti gərəkli şərtdirmi? Bəli. Həm də yetərli şərtdir, dedi xeyr. Nəyə görə səbəbini izah etdi. İkinci sual. Doğruluq şərti gərəkli şərtdirmi bilik üçün? Bəli, gərəkli şərtdir.
Amma həm də yetərli şərtli dedi xeyr. Mümkün deyil. Səbəbini izah etdik. Üçüncü halda dedik ki, doğru inam şərti bilik üçün gərəkli şərtdir. Bəli, gərəkli şərtdir. Amma həm də yetərli şərtli dedi xeyr. Yetərli şərt deyil. İndi nəhayət dördüncü sual budur ki, dördüncü hal budur ki, inam, doğruluq və əsaslandırma şərtləri bilik üçün gərəkli şərtdirmi? Bəli, gərəkli şərtdir. Həm də yetərli şərtdir? Bəli, həm də yetərli şərtdir. Bu yanaşma, yəni Platondan bəri 63-cü ilə qədər, yəni Getir'in məşhur o məqaləsini yazan vaxta qədər, yəni 1963-cü ilə qədər filosoflar düşünürdülər ki, inam, doğruluq və əsaslandırma bilik üçün həm gərəkli şərtdir, həm də yetərli şərtdir. Yəni artıq dördüncü şərtə ehtiyac yoxdur. Yəni bilirəm, yəni həmin şeyə inanıram, həmin şey doğrudur və həmin şeyin doğru olması üçün də mənim nəyim var? Əsaslandırmam var. Bu olsa artıq inan baş verir, artıq bilik gerçəkləşir. Yəni bilik bərabərdir əsaslandırmış doğru inan. Əsaslandırmış doğru inan bərabərdir bilik. Yəni bunlar bərabərləşir bunlar. Yəni bu üç şərt həm gərəkli şərtdir, həm də yetərli şərtdir. Getir, gəlir məşhur məqaləsində belə bir sual qoyur ki, əsaslandırmış doğru inan bilikdirmi? Yəni burada şərtlərin yetərli olması ilə bağlı sual irəli sürür. Ki, görəsən, elə bir nümunə göstərmək olarmı ki, orada əsaslandırılmış doğru inam olsun, amma buna baxmayaraq biz yenə deyək ki, orada bilik yoxdur. Bu barədə mən növbəti dərsdə geniş danışacağam. Sadəcə olaraq o dörd sualın nədən ibarət olduğunu izah etməyə çalışdım. Bəs qısa desək, yəni bir daha bu üç şərtə qayıdaq. Deməli, inam şərti bu gerçəkliyə işarə edir ki, tutalım, S, P-yə inanır. Yəni S, yəni şəxs, yəni subyekt, yəni bilən şəxs. P-də hər hansı bir cümlə. S, P-yə inanır. Yəni, dedik ki, yəni S, P-nin doğru olduğunu qəbul edir deməkdir. Yəni, inanır, yəni doğru olduğunu qəbul edir. Bu barədə geniş danışdıq keçən dərslərdə. Doğruluq şərti bu gerçəyə işarə edir ki, yəni pi doğrudur. Yəni hər hansı bir cümlə doğrudur. Nəhayət, əsaslandırma şərti isə bu gerçəyə işarə edir ki, S-in pi-yə inanması üçün əsası var. Yəni S-in pi-yə inamı əsaslandırılmışdır. Yəni əslində justification şərti, əsaslandırma şərti nə üçün SP-yə inanır sualına cavab verir. Bu sualın cavabı olmalıdır ki, nəyə görə SP-yə inanır? Çünki filan dəlilə görə. Artıq şans və təsadüfü qoyuruq qırağa. Yəni əslində burada justification şərti bizə göstərir ki, biz doğruluğa, doğru inama, təsadüf və şans nəticəsində çatmamışıq. Tamamilə bir təbii prosesdən keçmişik ki, həmin prosesi keçəndə insan həmin şeyin doğru olduğuna vara bilir. Burada mən bir şeyə toxunum, bir məsələyə toxunum. Justification ilə bağlı. Belə bir şeyə fikir verin.
Tutalım. Deyirəm ki, nəyə görə SP-yə inanır? Burada üç cür cavab vermək olar buna. Birincisi, çünki S, həmin o şəxs, filan mədəniyyətdə, filan toplumda böyüyüb, boya başa çatıb deyə həmin şəxs P-yə inanır. Bu bir cavab ola bilər. İkinci cavab belə ola bilər ki, çünki S bilir ki, yəni çünki P, tutalım, SP-yə inanır. Birinci cavabımız bu oldu ki, çünki inanır, nə görə? Çünki o filan cəmiyyətdə böyüyüb deyə. Filan mədəniyyətdə böyüyüb, boya başa çatıb deyə SP-yə inanır. İkinci cavab belə ola bilər ki, çünki P1 deyəndə, yəni başqa bir cümlənin məntiqi nəticəsidir. Başqa cümlənin və ya başqa cümlələrin məntiqi nəticəsidir və S də bu məntiqi bağlılığın fərqindədir. Tutalım, S inanır ki, Sokrat ölümlüdür. Nəyə görə? Çünki S, deməli, çünki burada hər bir insan ölümlüdür. Sokrat, hər bir insan ölümlüdür. Sokrat insandır, deməli, Sokrat ölümlüdür. Şimdi burada Sokrat ölümlüdür. Yəni tam S-in Sokrat ölümdür cümləsinə inamı bu iki cümlənin məntiqi nəticəsidir və bunun da fərqindədir, yəni S. Yəni bilir ki, bəli, yəni Sokrat ölümlüdür, çünki hər bir insan ölümlüdür. Sokrat da insandır, deməli Sokrat nədir? Ölümlüdür. Bir də var ki, üçüncü cavab ola bilər ki, nəyə görə S P-yə inanır? Çünki S P-yə inansa həyatı rahatlaşacaq. Yəni, dərdi, səri, belə deyək, aradan qalxacaq. Rahat bir həyat sürəcək. Çünki benim burada üç dənə burada justification var, əsaslandırma var burada. Birincinə, demək, kauzal əsaslandırma deyilir. İkincinə, epistemik əsaslandırma deyilir. Üçüncünə isə prudensial əsaslandırma deyilir. Bizim biliyin tərifində danışdığımız əsaslandırma növü yalnız və yalnız epistemik justification əsaslandırmadır. Bizim kauzalla və prudensialla işimiz yoxdur. Birincində fikir versəz, bu inamı doğuran şeydən sual soruşulur. Nəyə görə S P-yə inanır? Çünki filan cəmiyyətdə böyüyüb. O cəmiyyət buna bu inamı təlqin edib. Əgər başqa cəmiyyətdə yaşasaydı, doğulsaydı, bu inama sahib olmayacaqdı. Burada biz S-in P-yə inanması üçün bir əsaslandırma irəli sürürük, amma bu əsaslandırma kauzaldır, yəni səbəb-nəticə ilə bağlıdır. Yəni, o cəmiyyətdə doğulub deyə inanır. Əgər orada doğulmasaydı, buna P-yə inanmayacaqdı. Biliyin tərifindəki əsaslandırma belə bir əsaslandırma deyil. Çünki biz bunu heç bir zaman bilikdən saya bilmərik.
Bir adam desin ki, mən piyə inanıram, çünki filan cəmiyyətdə böyümüşəm deyə. Xeyr. Bu əsaslandırma heç bir zaman doğru inamı biliyə çevirmir. Üçüncü cavabda, yəni prudensial əsaslandırmaya baxaq. Orada da həmçinin, tutalım, bir insan deyir ki, mən ahirətin varlığına inanıram, çünki ahirətin varlığına inananda mənim həyatım daha rahatlaşır. Yəni, ölüm qorxusu məndən gedir. Yəni, psixoloji baxımdan özümü çox rahat hiss eləyirəm. Yəni, bu inanır və bunun inanmasının hədəfi nədir? Hədəfi budur ki, rahat olsun. Psixoloji baxımdan, o qorxudan tamamilə özünü təzrid etsin. Burada da biz deyənməliyik ki, bunun bu növ əsaslandırma, prudensial əsaslandırma doğru inamı biliyə çevirir. Çünki bu adam arzu edir sadəcə olaraq. Arzu edir ki, belə olsun. Halbuki bunun arzusu yanlış da çıxa bilər. Bəs deməli, bu da bizim üçün üçüncü şərt kimi çıxış edə bilməz bilikdə. Bilikdə qəbul olunan əsaslandırma növü ancaq və ancaq epistemik olmalıdır. Epistemik əsaslandırma nə? Nədir? Epistemik əsaslandırma inamın doğruluğunu göstərən bir əsaslandırmadır. Kauzalda bu yoxdur. Prudensialda bu yoxdur. Yəni, bir adam xəyalpərəstdir deyə tutalım gedir loteriyada hər hansı bir şey seçir, bir oynayır ki, deyir ki, bu səfər tutalım, bu düz çıxacaq, deyir və buna inanır və təsadüfən də bunun bileti tutur və qazanan bu olur. Tutalım, 1000 dənə biletdən bir bilet tutalım, birinci bilet gəlsə, həmin bilet qalib sayılacaq və bu təsadüfən bunun aldığı bilet həmin bilet çıxır. Bunun doğru inamı dəlildən qaynaqlanmır. Bunun xəyalpərəst olmasından, yəni belə bir fikrə düşməsindən, belə bir arzudan bunda yaranır bu doğru inam. Amma bu doğru inam dəlil və əsas formasında üzə çıxmır. Epistemik əsaslandırma həmişə doğru inam ehtimalını artırır. Əgər dəlil güclüdürsə, olur 100%, zəifdirsə, olur 80%, 90%. Yəni, həmişə inamın doğruluq ehtimalını artırır. Amma kauzal əsaslandırmada, prudensial əsaslandırmada heç bir zaman bu doğru inam ehtimalını artırmır. Heç onun inamın doğru olması ilə işi yoxdur. Bəs deməli, buradan bizə məlum olur ki, bilgin tərifində dediyimiz əsaslandırma növü mütləq və mütləq epistemik əsaslandırma olmalıdır və onun hansı formada olmalıdır və şərtləri hansılardır, o barədə justification quruluşu barəsində danışanda geniş məlumat verəcək. Sadəcə olaraq burada bunun fərqində olmalıyıq ki, hər əsaslandırmadan söhbət getmir. Kauzal əsaslandırma da
esaslandırma adı. Prudensial esaslandırma da esaslandırma sayılır. Ama bunlar hiçbir zaman doğru inamı biliyə çevirmir. Doğru inamı biliyə çevirən o üçüncü şərt, hansı ki o gələndə artıq həm də yetərli şərt yaranır, o mütləq epistemik esaslandırma olmalıdır ki, o doğru inamı biliyə çevirsin. Bura qədər biz biliyin hər üç şərti ilə tanış olduq. Bildik ki, bilikdə üç şərt olmalıdır. Və dördüncü sualımız da bu oldu ki, görəsən, inam, doğruluq və əsaslandırma bunlar ki, gərəkli şərtlər bilik üçün həm də yetərli şərtlərmi? Dedi ki, bu suala iki cür cavab vermək olar. Yəni, iki cür cavab verilib, daha doğrusu 63-cü ilə qədər bütün filosoflar düşünürdülər ki, bu üç şərt həm gərəkli şərtdir, həm də yetərli şərtdir. Amma 93-cü ildən sonra bu cavab sarsıdıldı və Edmund Gettier adında bir filosof çıxdı və 3 səhifədən ibarət bir məqalə yazmaqla göstərdi ki, bu 3 şərt düzdür, gərəkli şərtdir, amma yetərli şərt deyil. Yetərli olmasını sual altına apardı. İndi buna hansı cavablar verilib, necə bu problemi həll etmək olar? Bu barədə növbəti dərsdə danışacağım. Bu qədər dostlar, diqqətiniz üçün çox sağ olun, minnətdaram.